Bəzilərinin sözləri bitəndə, işləri olmayanda, boşbekar qalanda müğənnilərin səhifəsinə qaçıb xoş olmayan şəhlər yazırlar. Şalvar geyinirsən vay, lasin geyinirsən vay. Biz lüt gəzmirik ki, əynimə şalvar geyinmişəm də. Publika az bizim media istinadla xəbər verir ki, bu sözləri müğənni Türkan Vəlzadə sosial şəbəkə hesabında çəkib paylaşdığı videoda deyib. Sənətçi duet ortağı Pərviz Bülbülə ilə hava limanında çəkilən fotoda əyninə lasin geyindiyinə görə izləyicilər tərəfindən tənqid olunması sərt şəkildə reaksiya bildirib. Stat. Biz müğənniləri tənqid edənlərə sözüm. Bəyəm sizin evinizdə şalvar və lasin geyinən xanımlar yoxdur? Allah sizə göz verib. Açın onları baxında. Onların bəziləri də öz içimizdən şou əhlini nəzərdə tutur olanlardır. Onların bəziləri də öz içimizdən olanlardır. Saxta profillərlə kimdən xoşları gəlmirsə, xoş olmayan şəhərlər yazırlar. Onsuz da yazdığınız o pis şəhərlər elə özünüzdə qalacaq. Ona görə də gedin işinizlə məşğul olun. Bu şəkildə isə mən lasin geyinmişəm. Gözünüzü yaxşı açın, baxın. İstatın sonu. Salamlayıram hər kəsi. Deyirəm, bəzilərin sözləri bitəndə, işləri olmayanda, boş bekar olanda, işsizlikdən başları gedəndə, həmən qaçırlar müğənnilərin səhifələrinin altına. Şalvar geyinirsən vay, lasina geyinirsən vay, lüt deyilik ki, şalvar geyinmişik də. Bəzi şəhərlərdə baxıram da, sizin evinizdə bəyəm şalvar geyinən xanımlar yoxdur, lasina geyinən xanımlar yoxdur. Bir, o gözlərimizə Allah ki göz verib də, Allah biri olsun. Açın normal baxın da. Özü bəziləri də öz içimizdən olanlardır. Saxta profillərlə cəmaatın kimdən xoşu gəlmirsə başlayırlar nələrsə yazmağa. Onsuz da belə pis çıxmasın. Yəni öz pisliklərinizi, öz yazdıqlarınız özünüzə qalacaq. Və demək istəyirəm ki, o bəzi şəhər yazan elə izləyicilər də gedin işinizlə məşğul olun. Baxın, bu şəkildə mən lasina geyinmişəm. Gözlərinizi yaxşı açın, baxın. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.